Azərbaycanın milli qəhrəmanı Nəsibov Kamil 8 oktyabr 1946-cı ildə Laçın rayonunun Bozlu kəndində anadan olmuşdur. 1963-cü ildə orta məktəbi Minkənd kəndində bitirmiş və ordu sıralarına çağırılmışdır. 3 ildən sonra ordudan tərxis edilərək vətənə qayıtmış, 1973-cü ildə Azərbaycan Politexnik İnstitutuna daxil olmuşdur. 1992-ci ildə Laçın erməni silahlı dəstələrinin hücumlarına məruz qaldığı zaman Kamil könüllülərdən ibarət özünü müdafiə bölüyü yaratmış və özünü komandir olduğu 30 nəfərdən ibarət bu bölük Sadınlar, Malbəyli, Xanallar, Suarası kəndlərinin müdafiəsində böyük rəşadət göstərmişdir. 1992-ci il 29 iyun tarixində qonaq görməz yüksəkliyi uğrunda gedən qanlı döyüşlərin birində Kamil Nəsibov snayper gülləsindən ağır yaralanmış, döyüşçü dostları onu təhlükəsiz yerə çıxarmaq istəsələr də cəsur komandir etiraz edərək döyüş meydanını tərk etməmiş və nəticədə çoxlu qan itirməsindən həlak olmuşdur. Kamil Nəsibov ailəli idi, 4 övladı var idi. Azərbaycan Respublikası Prezidentinin 5 fevral 1993-cü il tarixli 457 salı fərmanı ilə Nəsibov Kamil Bəladə oğlu ölümündən sonra Azərbaycan Milli Qəhrəmanı adı verilmişdir. Ağcabədi rayonunda dəfn edilmişdir. Doğulduğu Bozlu kəndindəki mədəniyyət evi Kamil Nəsibovun adını daşıyır. Allah rəhmət eləsin.